Hər kəsi salamlayıram. Bu videoda sizə 2026-cı il üzrə aktual məlumatlara əsaslanaraq Bitget kriptovalyuta birjasının qısa, lakin informativ icmalını təqdim edəcəyəm. Bitget 2018-ci ildə yaradılmış beynəlxalq kripto birjasıdır və bu gün dünya üzrə 120 milyondan çox istifadəçiyə xidmət göstərir və gündəlik ticarət həcmi milyardlarla dollar səviyyəsindədir. Bu, platformanın həm likvidliyinin, yəni bazarda alqı-satqının sürətli icrası imkanının, həm də etibarlılığının əsas göstəricilərindən biridir. Əvvəla, Bitgetdə qeydiyyat və verifikasiya prosesi olduqca sadədir və bir neçə dəqiqə ərzində tamamlanır. Bitget istifadəçilərə geniş ticarət imkanları təqdim edir. Spot trading, real kriptovalyutaların alqı-satqısı, futures trading, qiymət dəyişikliklərindən qazanc əldə etmək, copy trading, peşəkar treyderlərin əməliyyatlarını avtomatik təkrarlamaq. Earn və staking, pasiv gəlir əldə etmək. Xüsusilə copy trading funksiyası Bitgetin əsas üstünlüklərindən biridir. Platformanın öz məlumatlarına əsasən copy trading bölməsində yüz minlərlə aktiv istifadəçi və minlərlə peşəkar treyder mövcuddur. Bu isə yeni başlayanlara bazarı öyrənərkən real strategiyalarla işləmək imkanı verir. Üstəlik, Bitget bazarda rəqabətli komissiya modeli təklif edir. Futures tradingdə maker-taker modeli tətbiq olunur. Yəni, likvidlik təmin edən və bazardan əməliyyat açan istifadəçilər üçün fərqli tariflər mövcuddur. Bizim Akadem promo kodu ilə komissiyalar hətta daha aşağıdır. Bu isə aktiv treyderlər üçün əlavə üstünlük yaradır. İndi isə təhlükəsizlik məsələsinə baxaq. Bitget istifadəçi vəsaitlərinin qorunması üçün güclü sistem qurub. Platformanın təhlükəsizlik fondu 450 milyon dollardan çoxdur və şirkət bu fondun dəyərini növbəti 3 il ərzində bazar şərtlərindən asılı olmayaraq minimum 300 milyon dollar səviyyəsində saxlayacağına dair rəsmi öhdəlik götürüb. Bundan əlavə, Proof of Reserves, yəni platformanın real aktivlərinin sübutu, 2FA, iki faktorlu doğrulama və çox səviyyəli təhlükəsizlik mexanizmləri tətbiq olunur. Bu faktorlar istifadəçilər üçün əlavə etibar yaradır. İndi isə 2026-cı il üzrə əsas üstünlükləri qısa şəkildə ümumiləşdirək. Bitgetin əsas güclü tərəfləri: yüksək likvidlik və böyük istifadəçi bazası, sadə və istifadəçi dostu interfeys, copy trading kimi innovativ funksiyalar, rəqabətli komissiyalar və güclü təhlükəsizlik sistemi. Qeydiyyat zamanı bizim linkdən və ya Akadem promokodundan istifadə edərək bütün komissiyalara 20% daimi endirim əldə edin. Üstəlik, ilk USDT depozitinə görə 10 USDT, futures ticarətində cəmi 10.000 USDT həcmə çatdıqda isə əlavə 5 USDT bonus qazanın. Sonda isə qeyd edək ki, Bitget yalnız bir kripto birjası deyil. Bu həm ticarət platforması, həm investisiya aləti, həm də öyrənmə mühitidir. Lakin unutmaq olmaz ki, kripto bazarı yüksək risklidir. Əsas məsələ düzgün strategiya qurmaq və riskləri idarə etməkdir. Əgər video faydalı oldusa, kanala abunə olub videonu bəyənməyi unutmayın. Bütün keçid linkləri üçün videonun təsvirinə keçin. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.